Bayaq anamızın biri çox gözəl bir sual verdi ki, doktor, nədir bu probiotik? Bütün həkimlər yazır. Mən əlavə eləmək istəyirəm ki, probiotiklə gəlin prebiotikin fərqini aydınlaşdırır. Birincisi, baxın, bu bizim həzm sistemimizdir. Qida borusu, mədə, bağırsaqlar, yoğun bağırsaq və nazik bağırsaq. Deməli, uşağımızın sağlam olması üçün bağırsaqlarımızın normal işləməsi mütləqdir. Bu bağırsaqlarımızın normal işləməsi üçün bizə bakteriyalar lazımdır, hansı ki, bağırsağın mütəviyyatında tədricən formalaşır. Əgər uşağa tez-tez antibiotik yazılarsa, təyin olunarsa və yaxud da hər hansı bir infeksiya keçirərsə, məhz həmin bakteriyaların miqdarı azalır. Bax, həmin o bakteriyalar bizim istifadə etdiyimiz probiotiklərdir. Probiotikləri həkimlər dərman preparatı şəklində təyin edirlər, amma təbiətdə də var. Təbiətdə istifadə etdiyimiz qatıqdır, məsələn, turşuya qoyulmuş kələmdir. Bunlar təbii probiotiklərdir. Prebiotiklər məhz həmin probiotikləri, yəni bakteriyaları qidalandıran qida maddələridir ki, bunlara lifli qidalardır, banandır, taxıllardır, bunlar aiddir. Ona görə də qısacası probiotik bakteriyalardır, prebiotik onları qidalandıran qida maddələridir. Bunların hər ikisi bağırsağın normal inkişafı üçün vacibdir.